Selamlar, saygılar bütün Türk dünyasına. O taylı bu taylı soydaşlarımız, kardeşlerimiz Azerbaycanlılara selamlar. Turan dünyasına selamlar, şehitlerimize selamlar, gazilerimize. Bugün biz bir 44 gün müharibənin şehidi Aliyev Qələndər Nofeloğlu, onların evinde şehidimizin keçəcəkdə nə yaşayıbdı və şehid olmadan öncə nə yaşayıbdı, nə maraqlı xatirələri var. Onun atası ilə bərabər söhbət eləyəcək. Atası şehidimizə görə gözəl söhbətlərini buyuracaqlar. Biz də hamımız Türk dünyasında, çünkü bizim ata, bizim kanal Türk dünyasında yayımlanır. Ona görə informasiya nə olsa şehidimizdən, buyurun ki, Türk dünyası şehidimizi tanıyır, bundan da yaxşı tanısın. Çox sağ olun, təşəkkür edirəm, ata, buyurun. Əvvəla mən fəxr edirəm ki, mənim oğlum bu 44 gündə Azərbaycanın tarixini qızıl hərflərlə yazmaqda heç olmasa bir məqsədi oldu, bir köməkdarı oldu. Mən bir ata kimi birincisi fəxr edirəm. Yaşasın Azərbaycan milləti. Mənim nə tərbiyəm, uşaqlıqdan nə tərbiyə gəldi, nə tərbiyə etdi, heç vallahi özüm dallaşdıra bilmədim ki, ömür gün nə tərbiyə gəldi. Bir də o vaxtda aldım ki, mənim oğlum da bir vətənə bir kömək kimi hazırlıqlıdır. Yanvarın 7-sində, 2000-ci il yanvarın 7-sində buna Pavska gələndə həddindən artıq məndən çox o sevindi ki, mən əskər gedirəm. Nəsə, yanvarın 7-si gəldi, bu əskəriyə gedəsi oldu. Halk kim bizdə bir stol açdıq, idi, işdi, qayıtdı orada, dedi, ata, sən dedi, 2000-ci ildə ala bilmədiyim torpaqları mən gedirəm almağa. Mən də bununla bir xeyli zarafat elədim ki, bu alınan bir şeydir, yalından ümut vermə girən. Dedi, ata, valla, mən gedirəm onu almağa, görərsən, o torpağı özüm alıb qayıtıb gəlmişim. Nəsə, həmən ilin sentyabr 27-si gəldi. Ona tanıdı, hərdən bir zəhləşib eləyirdik. Getdi, çasta düşəndən sonra zəh vurdu, müharibə başlayandan sonra ata görsün, yavaş-yavaş biz elə təxmin səhv eləmirəmsə Füzuli dən alınmışdı. Onda zəh vurdu ki, ata yavaş-yavaş biz irəliyirik. Ölümündən qabaq mənə bir də zəh vurdu, 6-cı gün idi bu gün kimi yadımdadır. Dedi, ata, sənə bir şey xaiş eləsəm olarmı? Dedim, olar. Dedim, yəqin uşaq da nəsə istəyib eləyir. Dedi, ata, dedi, biz səngərdəyik, mən sənin bir şey istəyirəm. Dedim, nəyi oğul? Dedi, sən o mənə çəkdiyin əziyyətin halallığını verəsən. Mən də dedim, oğul, halalım olsun. Aka isə məndən qabaq anasınla danışıb. Ondan sonra nə bilim, hamıyla danışa-danışa gəlib, axırda məni saxlayıb. Mən də halallığını verdim. Ondan sonra sentyabrın, oktyabrın 7-si günü şəhid oldu. Su qorşan yolunda. Nə bilim, ay 7-si həmən günü Bankomat xəbər verdi ki, belə-belə sənin şəhidən var. Düzdür, bəzi atalar ki, mən də biraz kədərləndim, biraz qəmləndim. Mən bə, nə ayraq, kömək lazım idi. Haradasa bir 20 gün, bir ay onun cinazəsini bizə vermədilər. Neytralda olduğu üçün ya? Bəli, neytralda olduğu üçün çox çətinliklə götürüldü oradan. Özündən başqa da 9 nəfər onunla bir yerdə olmaq şərtinə tək mənim oğlum döydü. Ondan da ki, gözün qabağında qardaş, ömürdü gündə yavaş-yavaş sürürük, şəhidlik zirvəsinə dönüb oğlumuz. Sağ olsun Elova da haradasa düşəndə böyük hörmət edirlər. Heç o qədər yeni gələndə qonu-qonşun uşaqlar da bunu mənə oğlum olmadığını hiss elətmirlər. Belə də. Ata, bir də mən sizdən bir xahişim var da, şəhidimizin şəhid olmamışdan öncə bir maraqlı bir xatirəsi var ki, burada gələ efirdə burada istəyirik biz yayımlansın şəhidimizin yaşayış günlərindən də bir söhbətimiz olsun. Çox sağ olun, buyurun söz sizdə. Şəhidimiz uşaqkən qonu-qonşu ilə, atı ilə, hamısından dost olardı. Heç kimlə nə bilim dalaşırsa deləməzdi. Sonra kim boksa idmana getdi. Orada da hardasa səhv eləmirəmsə bir 7-8 yer, birinci yerləri tutdu. Ondan sonra nə bilim getdikcə irəliyə-irəliyə Azərbaycan bayrağını çiyninə qaldıran olanlardan biri idi. Mənim üçün biraz kədərli gəlir, belə tam danışa bilmirəm. And olsun Allaha elə bilirəm ki, hələ bu gün döymür. Öz gözümlə inanmıram ki, mən belə bir şey yaşayım. Həm vətən sağ olsun. Bu dar gündə qırmızı hərflərlə
Mən səhv eləmirəm, son 7-dən də xuarlardan bəri biz hələ qalib olmamışdıq. Bu qalibə görə çox sevinirəm. Vətən sağ olsun. Çox sağ olun, ata gözəl söhbətlər üçün. Biz hər zaman bunu hər yerdə vurgulamışıq ki, bunu heç zaman şəhidlər o zaman ölür ki, onların ailələrin, onların demək olar yaxınların onları yaddan çıxaranda. Şəhidlərin ailələrin heç zaman yaddan çıxarmayaq, hər zaman onların ziyarətinə gedər. Çünki şəhidlər ölməz, vətən bölünməz, biz bunu deyirik. Amma şəhidlərin ailələri indi bu dünyada yaşayırlar. Hər zaman onların ziyarətində olaq. Çox sağ olun, təşəkkür edirəm sizdən, ata gözəl söhbətləriniz. Çox sağ olun. Salamlar, saygılar. Şəhidimizin anasının yanan deyir. Şəhidimizin anası bu evdə, hər köşəsində, hər şəklində anamızın şəhidimizdən bir xatirəsi ola bilər. Yəni demək olar ki, atalar çox zaman işdə olurlar, analar uşaqlarla çoxlu bir yerdə olub, çoxlu xatirələr ola bilər. Ona görə anamızdan həm istəyirik ki, şəhidin olmadan öncə şəhidimizə görə bir söhbətlər olsun ki, nə xatirə, maraqlı xatirələri var. Bir də düzdür, çox çətindir bu söhbətləri bu dəqiqədə eləmə. Amma şəhid olan günlər nətər xəbər bildir, hansı istiqamətdə şəhid oldu və nə oldu onlara görə də bizə bir söhbət eləyəsiniz. Bir də bizim ana, bilirsiniz ki, bu günlər zəfər günlərimizdir. Yəni demək olar ki, bugün rahatlıqla deyirik ki, Qarabağ bizimdir. Yəni Qarabağ bütövlükcə alındı, yəni bitdi yəni bu. Buna görə də nə söhbətiniz olsa buyurun ana. Mən öncədən deyərdim ki, mənim atorda vurgulamadı. Şəhidim Bakıda anamdan olubdu, Nizami rayonda. 2001-ci təvəllüddü. 31 oktyabrda anadan olubdu. Şəhidimiz haqqında mən çox şey deyə bilərəm. Çünki o atası 1-ci Qarabağ döyüşçüsü olubdu. Ata vurgulamadı orada. Veteran olubdu. Onun vətənpərvərlik olmağından atadan keçibdi. Əmlər də döyüşdü olubdu onun. İdmana yönəltmişdik biz onu. Kim boks üzrə idi? Bizim mənim oğlum nəinki müharibədə müharibə iştirak edib, bayrağını qaldırıb. Mənim oğlum arenalarda vuruşub və bizim bayrağımızı ucadan qaldırıbdı. Onun 18 yaşı var idi o şəhid düşəndə. 10 ayın əskəri olubdu. Oğlum haqqında çox şey deyə bilərdi. O mənə çox bağlı idi. Mənlə bölüşərdi sirrini. Həm də çox onun bibsə var idi, əmsinin yoldaşı. Mən çox onu sirrini çoxan çoxuna deyərdi. Mənə demək istəyirdi. Biz onu əskərlə yola saldıq, çatdıq, elədik. Yola saldıq. Dün bir 7 yanvarda biz onu yola saldıq. Əskərlik etdi. 10 aydan sonra hər gün biz pandemiya dövrü idi, yollar bağlı idi, biz onun yanına gedə bilmirdik. Ancaq and içməsinə getmişdik. Ondan sonra yollar bağlandı. Biz onunla telefonla əlaqə saxlaya bilirdik və onun bir dənə mahisi var idi. O da şəhid oldu. Amunov Əhməd Yevlaqdan idi. O da evin tək uşağı idi. 4 aylıq onun da bir oğlu qaldı. O da şəhid oldu. Elə müharibə başlayan vaxtda tankist idi. Biz onu oğlumla düzdür. Şəhidi xəbəri eşitdik. Amma mən bir ana olaraq inanmadım. Axtardım. Müharibə gedə-gedə mən çox axtardım oğlumu. Bütün rayonların, xəstəxanaların o yeri qalmadı, morq qalmadı. Bütün hər yeri mən oğlumu axtardım. Demək olar ki, Füzuliyə qədər mən getdim, çıxdım. Qospitalda aradım. Dedim, bəlkə ola bilsin, oğlum quşunu itiribdi, yaralanıbdı. Nədirsə, gətirim də. Ancaq müharibə qutardı. Müharibə qutarandan sonra, müharibədən 10 gün keçəndən sonra 28-i oğlumun nəşi gəldi, çıxdı. Biz 28-i noyabrın onu dəfn elədik. O, Ağdərədə, Füzulidə iştirak eləyibdi, yəni döyüşlərdə, su qoşan istiqamətində, döyüşdə 7 oktyabrda şəhid olmuşdu, neytrala düşmüşdü, onu götürə bilmirdilər. Ona görə də bizi hər istiqamətə yönəldirdilər biz valideyni, götürə bilmədiklərinə görə, vermədiklərinə görə bizi gətirdilər. Ana, sağdı, oğlumuz qabaqdadır, döyüşdədir, xətt çəkmir, ön xəttdədir, bax, belə-belə bizi zad elədilər. Mən oğlumla qürür duyuram, fəxr eləyirəm ki, mən elə oğlum anasıyam, mən gələndərin anasıyam.
Ne deyə bilərəm, vətən sağ olsun. Ancaq Qələndər evin tək evladı idi. Qələndərin tək bir bacısı var, Məryəm xan. Ne deyə bilərəm, bir ana kimi. Çox sağ olun, gözəl söhbətləriniz. Amma bilirsiniz ki, ana, bu günlər bizim ən Azərbaycan, yəni Türk dünyasının ən sevinç günlərdir ki, bizim bu şəhidlər bunu yaratdılar. Yəni, şəhidlərimizin şəhadəti ilə və qazilərimizin qazi olmağı ilə və prezidentimizin gözəl siyasəti ilə biz bütün Qarabağı demək olar ki, hər yerdə bayrağımızı qaldırdıq, hər yerdə bayrağımız uzaldı. Yəni, bütün Türk dünyasında bir sevinç günlərdir. Bu günlərə görə nə söhbətiniz vardı? Yəni, siz gördünüz ki, bayrağı qaldırandan sonra öz prezidentimiz də kövrəli bağladı şəhidləri hər zaman yada salıb, yada yadına düşəndə hər zaman yəni kövrəli bağlayıb. Yəni, mən görmüşəm bunu hər zaman. Sizin bu günlərə görə nə söhbətiniz var? Mən prezidentimizdən çox razıyam. Bizim Ali Başkanımdan Heydər İlham Əliyevdən çox razıyam. İlham Əliyev hər zaman şəhidlərin, valideynlərin, ataların, bacıların, yəni ki, arxasındadır. Tam səmimi deyəcəm, bu yeri kəsməyin. Ancaq aşağıdakı məmurlar, bəzi məmurlar, şəhid ailələrin mən heç birinə maraqlanmırlar. Çox sağ olun, ana, gözəl söhbətləriniz üçün təşəkkür edirik. Çox sağ olun, zamanınızı bizə buraxdınız. Əyləşin, çox sağ olun, gözəl söhbətləriniz üçün şəhidimizə görə. Yəni siz atada dediyim kimi, bizim şəhidimizi bir bu dəyir ki, Azərbaycan tanıyır. Biz istəyir şəhidlərimizi, Türk dünyası, bütün dünya tanısın bizim şəhidlərimiz ki, nə deyərlər canların, qanların qoya-qoya getdilər hamısı vətənimizi, yəni demək, Qarabağımızı azad etdilər hamısı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Ana, yenə nə söhbətləriniz var şəhidimizə burada ola bilər? Nə söhbətiniz vardı ki, demək olar ki, yaddan çıxar, yayını burada biz indi oturmuşuq, söhbət eləyə bilərsiniz? Buyurun, çox sağ olun. Bir dəfə şəhidimiz bizə zəhv olmuşdu, yay ayları idi. Bizim bu toz hadisələri, bizim pola təşimovun hadisələrindən idi. Artıq müharibə qalxmışdı. Arada mənim oğlum mənə zəhv vurdu. Nəsə, nə vaxt zəhv vuranda deyirdim ki, neynirsiniz? Deyirdi ki, ana, biz təlimdəyik. Ancaq mənə demirdi ki, biz müharibəyə hazırlaşırıq. Elə deyirdi ki, mən təlimə gedirəm, təlimdəyəm. Sonra bir gün zəhv vuranda mənə dedim ki, sən neynirsən orada təlimdə? Oradan buradan söhbət elədik. O uşaqları, o əsgər gedəndə onun əmsi uşaqları, bacısı, hamısı balaca idilər. Deyirdi ki, sual verirdi ki, nə bilim, Abbas böyüyübdü mü, Ömər böyüyübdü mü, bacım böyü atıb mı? Deyirdim ki, hamısı böyüyübdü. Çünki yollar bağlı olduğuna görə pandemiya devri idi. Biz saatla çıxırdıq. Ona görə biz onunla gedib gələ bilmirdik yanına, ancaq telefonla əlaqə saxlayırdıq. Deyirdim ki, hamısı böyüyübdü, yaxşıdır. Sonra arada mənə bir dənə sual verdi, dedi, səndən bir şey istəsəm, məndən cavab verərsən, dedim, de görüm, sən nə istəyirsən, mən eləyərəm. Qayıtdı, mənə dedi ki, ana, mənə halallıq verərsən mi? Dedim ki, ona söhbətdir, mənə dedi. Gördü ki, onun o sözündən mən alındım, nəsə pis oldum. Dedi, zarafat eləyirəm, boş söhbətdir. Yəni, fikir vermə ginən. Dedim, yox, bu şübhə məndə qaldı ürəyimdə ki, bu həmişə mənlə danışanda elə danışmırdı. Bu sualı mənə niyə verdi, nə var ki? Ancaq müharibə zat yox idi, heç nə yox idi, salamatçıdır idi. Tuz-tuz toz hadisələri idi, baş vermişdi. Amma bu hazırlaşılmış müharibə, ancaq mənə demirmiş ki, müharibə var. Nə deyim, ondan çox, çox kövrək uşaq idi, oğlan olduğuna baxmayaraq. Bir söz deyən kimi başlayıb dostlar, elə bil ki, hazır idi onun gözyaşları o ucunda. Çox şən uşağı idi. Yəni ki, çox sağ olun, gözəl söhbətlər üçün. Mən bunu hər zaman vurğulayım. Mən şəhidlərin çoxlu evlərində olmuşam. Şəhidlər bilmirəm bu şəhid olmadan öncə bunlara demək olar bunlara hamısına vəhy olur ki, şəhid olacaqsın. Yəni mən şəhid görmüşəm ki, getməmişdən öncə kağız yazıb, bir dənə məktub yazıb qoyub evə ki, mən şəhid olsam atasından, anasından həlallıq alıb, ailəsindən, bacısından, qardaşından. Yəni, böylə şəhidlərimiz olubdur. Şəhidlər seçilmiş insanlardılar. Yəni, bunu hər zaman, biz hər evdə şəhidi görürük. Hamısı seçilmiş insanlardılar ki, Allah tərəfindən seçiliblər və tez Allahımızın tərəfinə getdilər.
Allah bütün şehitlerimize rahmet eylesin. Bütün gazilerimize şifa versin. Çok sağ olun, teşekkür ederim. Şehidimizin bibisi buradaydı. Demek olar şehidimizin sırdaşı, yoldaşı, her zaman yanında olan yani şehidimiz çoklu söhbətlerin, çoklu demek olar ki ürəyində olanları bibisiyle paylaşırdı. Bibisi Sahilə xanım indi buradaydı. Şehidimizin şehid olmadan öncə bu güzel, maraqlı xatirələrindən. Bir de düzdür, çok çətindir. Mən yenə vurguluram bunu. Şehid olan günler nə hallar oldu. Mən onlara göre de istedim bir söhbət eləyəsiniz. Çünkü bildi ki, şehidimiz hangi istiqamətdə şehidir. Bunları hamısını atanın ana vurguladılar. Hamı da Türk dünyasında bilir ki, şehidimiz harada şehid olublar, nətər şehid olublar. Siz de o günlere göre biraz söhbət edin. Şehidimizin öncə maraqlı xatirələrinə göre bir söhbət olsun. Söz sizlerdir, buyurun. Ben ilk önce bütün şehitlerimize Allah'a rahmet dileyim, gazilerimize şefa dileyim, əskerlikte olan əskerlerimize hamısına can sağlığını söylerim. Qanandar hakkında çok söz deyabilirim. Hakikaten benim sir yoldaşım olub, sirdaşım olub, uşaqlığı yanımda olub, büyüyüb. Ne deyim, Qanandarı xidmətə yola saldığımız gün yanvar ayının 7-si olub, mənim ad günüm olub. Gedib mənə hədiyə alıb gəldim. Hediyeni verip ve ona aparıp askeri yola salmışıq, xidmətə yola salmışıq. Gedəndən sonra da çox əlaqəmiz olub, danışmışıq. Axırıncı dəfə onu and içməsinə gedəndə görmüşük. Gedib orada qarşılamışıq, götürmüşük. Oradan gələndən sonra heç getmədik. Çünki pandemiya devri oldu. Ona görə gedə bilmədik. Əlaqəmiz olmadı. Ancaq telefonla əlaqə saxlayırdıq. Hər dəfə anasına zəng eləyəndə, atasına zəng eləyəndə mənlə danışardı ki, bibimə ver danışım. Onu ilk alo deyəndə ilk sözü olardı ki, aşkım necəsən? Ancaq uşaqlarım mənim həmişə cırnadır böyük oğlumu ki, sənin olan mənim aşkımdır. Həmişə mənlə elə söhbət eləyərdi. Hər zəngində soruşardı, Abbas boyatıb mı, Ömər boyatıb mı, əmim necədir? Belə-belə sözləri olardı. Axırıncı zəngi oktyabrın 4-ü olub. Aması çağırdı mənə ki, Qələndə danışmaq istəyirsən, yenə aşkım necəsən, biraz danışdım sən necəsən, gördüm səsi də yaxşı gəlmir. Sən deməklə həmin vaxtlar artıq müharibə başlayıb, bunlar döyüşdəymiş. Soruşdu uşaqları özümüzü, dedim, bəs sən özü necəsən, dedi, şəkil atacağım, baxarsan, telefonuma, öz telefonuma şəkil atacağım. Neyse, axşam şəkil atdı, baxdıq ki, həqiqətən döyüşdədir, oradan bildi ki, bu döyüşdədir, şəkildə də hiss olunurdu rənginlər. Ondan sonra artık biz de başladık narahat olmağa ki, Qələndər görə necədir, zəng eləmədi. Axırıncı zəng, yəni oktyabrın 4-ü oldu. Ondan sonra heç bir əlaqəmiz olmadı. Oktyabrın 7-si şəhid olub, şəhadətə qovuşub. Sonra mankomatdan bizə zəng gəldi. Getdik, mən də getmişdim. Orada da bizə biraz təsəlli verdilər ki, hələ axtarırıq, hələ heç nə yoxdur, prosto xəbər də yoxdur. Belə-belə düz noyabrın 28-nə qədər Qələndəri axtardıq, çox yerlərə getdik. Noyabrın 28-i gəldi. Nə deyə bilərəm, Qələndərin çoxdur xatirələri. Hansı ki yanvarın 7-si Qələndəri xidmətə yola saldıq, həmin o bir sil yanvarın 7-si Qələndərin 40 mərasim oldu. O gündən mən ad günü qeyd eləmirəm. Hər il yanvarın 7-si mənim üçün həqiqətən çoğalıb. Hər il 8 mart hədiyəmi, ad günü hədiyəmi ancaq Qələndərdən almışam. Ondan da getdi. Çox sağ olun gözəl söhbətlər üçün. Sağ olun. Bilirəm ki, sizə çox çətindir. Allah sizlərə səbir versin. Həm atasına, həm anasına, həm sizlərə, həm bacısına. Yəni, hamı qohumlara, hamı millətimizə səbir versin ki, belə bir cavanlar hamısı getdi, şəhid oldu vətən yolunda. Və biz bu günlər onların anım günlərini geçirdik. Bir də bilirsiniz ki, bu günlər zəfər günlərində yaşayırıq, yəni onların qanı bahasına biz yaşayırıq. Bu günlərə görə nə söhbətimiz vardı ki, bizim Bildiz Xan kəndində də Ali Başkomandanımız demək olar bayrağımızı ucaldı orada, ucaldı və kövrələ şəhidlərimizə görə söhbət elədi. Buna görə nə söhbətimiz vardı? Nə deyə bilərəm? Sağ olsun. Orada vuruşan əsgərlərimizi, Ali Başkomandanımız sağ olsun ki, o şəraiti yaratdı. Bütün şəhid ailələrinə başsağlığı verim. Şəhid oldu babalar, amma
kanları yerde kalmadı, torpaqlarımız alındı. Bugün Xan kəndində bayrağımız sancıldı. Sağ olsun hər biri, bütün vuruşan, döyüşən əskərlərimiz, şəhidlərimiz Allah rəhmət eləsin. Sağ olsun Ali Başkomandanımız. Çox sağ olun gözəl söhbətlərinizin. Hər zaman demişəm, şəhidlər ölməz, vətən bölünməz. Çox sağ olun. Şəhidimizin bacısı ilə bərabər burada söhbət edəcək. Şəhidimizin demək olar bacısı ilə çoxlu xatirələri ola bilər. Yenə biz burada xatirədən söhbət edirik. Çünki bacı qardaşın arasında o deyərlər şakalar, o deyərlər o günlər, gülməli günlər, ağlamalı günlər, hər şey ola bilər. Həmişə də bunu bilin ki, bacı qardaşın, qardaş da bacıyın demək olar ki, arxasında olan bir adamlardır. Yəni bacı qardaş həmişə aralarında söz də ola bilər. Yaxşı şakalar da ola bilər, demək olar, yaxşı acı xatirələr də ola bilər, hamısı ola bilər. Bizim şəhidimizin şəhid olmadan öncə o xatirələrindən sizdən böyük olub. Buna görə sizinlə çox maraqlana bilər. Ona görə mən sizdən bu sualı soruşuram. Nələr yaşamışsınız, nələr olubdu onlara görə? Bir də ki, şəhid olan günlər, yenə deyim, çox çətin bir anlardır. Amma söhbət eləməliyik ki, şəhidimizə görə o günlər siz nə yaşadınız? Çox sağ olun, söz sizlərdir, buyurun. Qardaşım mənim ikinci anam olub. Məni dünyaya gətirən anam olsa da Sevda xanım. Amma mənim nazımı, qayğımı çəkən mənim qardaşım olub. Mən böyüdən, belə üzr istəməyəcə, yeməyimi, altımı dəyişdirən belə qardaşım olub. Bunu mən vurğulamalıyam. Belə çox sakit uşaq olub. Yəni, heç kimlə iş olmayan, belə hamı ilə dostluqda, qardaşlıqda möhkəm münasibət quran biri olubdu. Və bir gün məndən küsmüşdü. Mən də onun könlünü almaq üçün onun ən sevdiyi yeməyi bişirirdim. Heç vaxt o yeməyi şirniyyat xoşlayan biri idi və heç vaxt elə şeylərə də yox deməzdi təbii ki də. Və bir gün mən ondan küsmüşdüm, aramızda kiçik bir dava olmuşdu mübahisə. O bilir ki, mən parka uşaq olurdum təbii ki də, təxmini 10 yaşım olardı. Məni parka apardı, indiki Koroğlu parkına. Orada həmişə mən gəzdirərdi və mən bugün həmin o parka gedərkən onunla keçirdiyim xatirələr gözümdə canlanır. Çox çətindir həqiqətən də. Çünki qardaş insana valideyndən sonra, anatadan sonra onun arxa dayağıdır. Tək qardaşdır insana, başqası yalandır həqiqətən də. Mən vurğulamalıyam. Və artıq kişilik məktəbim vaxtı çatmışdı və o qapıdan çıxarkən mənə telefonla əmanət verdi. Dedi, bunu gələndə səndən alacağam, bunu yaxşı sahib çıx buna. Dedim, narahat olma, sən onu da bilirsən ki, mən əmanəti heç vaxt xəyanət eləmirəm. Və dedi ki, atamın ala bilmədiyi torpaqları mən alıb gələcəm, görərsən. Biz də təbii ki, də ailə olacaq, biraz zarafata vurduq, güldük. Çünki heç vaxt ağlıma gəlməzdi ki, o bir gün ən şərəfli mərtəbəyə yüksələcək. Hər zaman onunla fəxr eləmişəm, bugün də fəxr edirəm ki, onun bacıyam. Heç bir bacıya qismət olmur ki, onun kimi qardaşı olsun. O cismən yanımızda deyil, amma mən bugün də onun varlığını bu evin otaqlarında, küçələrində hər zaman hiss edirəm. Allah rəhmət eləsin şəhidlərimizə, Ali Baş Komandanımıza fəxr edirik ki, o bugün bizi öz doğma torpaqlarımıza qovuşdurdu və bu doğma torpaqları qovuşlarımız sayəsində bizim ən böyük əziyyəti olan əsgərlərimiz, hərbiçilərimiz oldu. Onların da əziyyətini yerə vurmaq olmaz. Sağ olsunlar Allah. Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, şəfa diləsin. Bu qədər. Çox sağ olun. Bacımız o qədər gözəl söhbət elədi şəhidimizə görə ki, demək olar ki, şəhidimizin o xoş xatirələrin dedi, acı xatirələrində. Yəni dedi, yaşadıqları bütöv dedi, yəni şəhid olanda da nə yaşayıblar, hamısını vurguladı. Yəni burada gördü. Belə deyim ki, belə bacılar, belə qardaşlar hamısı bir-birindən ayrı düşdülər. Allah şəhidlərimizə rəhmət eləsin. Bacılarımıza, qardaşlarımıza, anasına, atasına, hamısına, bibisinə, hamısı, qohumları, hamısına səbir versin. Çox sağ olun, təşəkkür edirəm sizdən. Az News TV, Mənsur Səmədi, Bakı. Gördüğünüz için teşekkür ederim.
Doy boylar kurda varmış, doy bakarlar doldurmuş. Doy parçalar çırçırak bakalarmış. Ay doy doy, ay doy doy. Buradan bir maya gitti. Eller salladı çaya gitti. Kurdular da yüzde oturdular, emeller kaya gitti. Oğlanır gider baka, çiğni değer yar paka. Oğlanlar kaydası boş, baldır der tutur baka. Ay birbirine eriye balalarmış. Ay birbirine gel eriye balalarmış. Ne güzel boy be, güzel dansı kurbanı. Ne güzel dansı kurbanı. Al gar gar olay, gar gar kırban olay. Ne şiirlerde kalan reisimin atası kurban et. Dağdan acım gelene, kanı çocuğum gelene. Vay adamın halına, balasıyla dolanla gibi. Ay balalarımız lay lay, ay yaralarımız lay geçen ışıklarından sönen hayatlarını, arzuları bana bulunan balalarını, ne emek verdiler, ne eziyet çekipler, ağaçlar, kurmalar döndü yok, güzeyen bağlarımız. Çünkü ne? Düş gelen babana birileri sattı. Şöyle şu an.
getsin, üç gündür buraya. Sağ olun. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allahumma qfir lil mu'minina wal mu'minat wal muslimina wal muslimat al ahya'i minhum wal amwat wa ila ruhi al marhum al mafkur al ma'lum al shaheed bin nabiyyi wa alihi wa bil fatihati ma salawat. Allahumma salli ala Muhammad wa ali Muhammad. Bismillahir rahmanir rahim. Alhamdulillahi rabbil alamin. الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وآل محمد إلى رحمة الله تعالى. الله رحمة الأسماء وطالب الشهادة الأسماء فأوحيناهم فهم لا
وسواء عليهم أأنذرتهم أم لم تنذرهم لا يؤمنون إنما تنذر من اتبع الذكر وخشي الرحمن بالغيب فبشره بمغفرة وأجر كريم إنا نحن نحيي الموتى ونكتب ما قدموا وآثارهم وكل شيء أحصيناه في إمام مبين وما أنتم إلا بشر مثلنا وما أنزل الرحمن من شيء إن أنتم إلا تكذبون قالوا ربنا يعلم إنا إليكم لمرسلون وما علينا إلا البلاغ المبين قالوا إنا تطيرنا بكم لئن لم تنتهوا لنرجمنكم وليمسنكم منا عذاب أليم قالوا طائركم معكم أئن ذكرتم بل أنتم قوم مسرفون وجاء من أقصى المدينة رجل يسعى قال يا قوم اتبعوا المرسلين اتبعوا من لا يسألكم أجره فَتَرَى مِنْ أَيْدِي الْمُؤْمِنِينَ أَتَّخِذُ مِنْ دُونِهِ آلِهَةً إِنْ يُضِلُّ الرَّحْمَنُ بِضُرٍّ لَا تُغْنِ عَنِّي شَفَاعَتُهُمْ شَيْئًا وَلَا يُنْقِذُونَ إِنِّي إِذًا لَفِي ضَلَالٍ مُبِينٍ إِنِّي آمَنْتُ بِرَبِّكُمْ فَاسْمَعُونِ قيل ادخل الجنة قال يا ليت قومي يعلمون بما غفر لي ربي وجعلني من المكرمين وما أنزلنا على قومه من بعده من جند من السماء وما كنا منزلين إن كانت إلا صحة واحدة يا حسرة على العباد ما يكفيهم لينذر من كان حيا ويحق القول على الكافرين
أولم يروا أنا خلقنا لهم مما عملت أيدينا أنعاما فهم لها مالكون وذللناها لهم فمنها ركوبهم ومنها يأكلون ولهم فيها منافع صلى الله عليه وآله وسلم وإلى أهل بيته ثالث إلى روح المرحوم المغفور المعلوم الشهيد اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى روح المرحوم المغفور المعلوم الشهيد بالنبي وآله وبالفاتحة مع الصلاة اللهم صل على محمد وآله بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد Allah şehit kardeşimizi rahmet eylesin. Allah cemiyen bütün şehitlerimizi rahmet eylesin. Allah ruhlarını şad eylesin inşallah. Kerbala İslam şehitleriyle birce karar versin. Allah gazilerimize ve cemiyen bütün hastalarımıza şifa versin. Allah şehit valideynlerine, şehit ailelerine ve cemiyen bütün halkımıza sabr ata eylesin. Allah dünyasını değişmiş şehit valideynlerin ve cemiyen gazilerimizi rahmet eylesin. Allah şehit valideynlerin, dünyasını değişmiş şehit valideynlerin, şehit evlatlarıyla birce karar versin inşallah. Allah bayrağımızı daim zirvelerde karar versin. Allah devletimize, milletimize, halkımıza, dinimize hayanet edenleri dünya ve ahirette xar ve zelil eylesin. Allah ordumuzu öz güclü orduyla daha da kuvvetli ve kudretli karar versin. Allah daima ordumuza zaferler nasip eylesin. Allah düşmənlərimizi məğlub etməkdə bizləri daim qüdrətli qərar versin inşallah. Allah hər birinizdən razı olsun. Allah cəmiyyən bütün şəhidlərimizə rəhmət eləsin inşallah. Bizim bu cidbarlarımız büyük yerlerimizden geliyor. 30 yıllık üstad altı olan dedelerimiz, erenlerimiz hemşe büyük. Kanımız, canımız sənətdə olsun. Vətən. Bəli, Ali Baş Komandanımızın rəhbərliyi altında bizim bu cidbarlar qanların qəda elədilər. Torpaqlarımızı azad etdilər. Torpaqlarımızı azad etdilər. Artık Azerbaycan'ın öyle bir köşesi yoktur ki orada iki renkli bayrağımız dalgalanmasın. Onların dalgalanmasında birinci bütün şehirlerimiz, bazılarımız ve bu dakika asker, her bir hükümet olan asker ve zabitlerimiz. Azerbaycan halkı çok asker boyu əziyyət çekmiş halkıdır. Daima işgala, torpaqların işgalına, zülümlərə məruz qalır. Ancak son dövrdə bizim bu cidbarlarımızın göstərdiyi qəhrəmanlıq nəticəsində 200 il ərzində nail ola bilmədiyimiz büyük qələbəni əldə eləmişik. Bizim bu balalar bir böyük tarix yazıblar və tarix, Azərbaycan tarixində nə qədər Azərbaycan dövləti yaşayacaq, nə qədər Azərbaycan xalqı yaşayacaq, bizim bu cidbarları əbədi olaraq yaşayacaqlar. Artıq işğaldan azad olunmuş torpaqlarımızda daşı daş üstündə qoyurlar. Ağaca bizim məktəbli ballarımızın nəyəsə gözlərə. Məktəbimizin direktoru var. Sınıflar qova gəlmişsiniz. Onların əziz xatirəsi bizim xalqımızın və biz məktəbli şagirdlərinin, müəllimlərinin qəlbində daim yaşayacağız. Mən onların ailələri üçün bugün nə qədər ağır olduğunu bütün dərinliyi ilə hiss edirəm. Bütün şəhid anılarını, burada mən baxılan bir neçə şəhid ailəmizin bəlkə bir anlar var. Onlar üçün bu günlərin qədərdən nə qədər çətin olduğunu dərk edirəm. Allahın onlara səbəb edirəm. Və onlara bir dənə demək istəyirəm ki, sizin təsəlliniz bilirsiniz nədir? O artıq təkcə sizin evlatlarınız deyil, bütün Azərbaycan xalqıdır. Bütün Azərbaycan xalqının evlatlarıdır.
İndi siz bir baxlar bunların doğum günlərini öz ailənizdə, ailə üzvlərinizlə qeyd etmişsiniz. Amma bugün baxın görün burada nə qədər onu istəyən bütün xalqımız, bütün məktəblər, onun okuduğu təhsil aldığı məktəb, rayon icra nümayəndələri, hərbi komissarlığın işçiləri, qohum, əqraba geniş bir şəkildə qeyd olunur. Dünən də biz 170 nömrəli məktəb olaraq Qələndər və Talehin doğum günlərinin respublikamızda daha geniş şəkildə, daha layiqli şəkildə qeyd etmək üçün Elm və Təhsil Nazirliyinin Təhsil Muzeyində dünən layiqli, onların adına layiq bir tədbir keçirdik və qeyd etmək istəyirəm ki, onların əziz xatirəsi qəlbimizdə yaşayacaq. Və bir müəllim olaraq məni çox sevindirici bir hadisədir ki, belə uşaqlarla ünsiyyətdə olmuşam. Onlar necə cəsur, qəhrəman, Qələndər çox səmimi, saf, çox mehriban bir uşaq idi. Onu üzülər, üzüldülər siması. Mənim yaddaşımda daim həqiqə olurdu. Və bugün çox şadıq ki, artıq işğaldan azad olmuş rayonlarda məktəblər tikilib, bilirsiniz ki, orada geniş quruculuq, abadlıq işləri aparılır. Və o məktəblərdə bu il Füzuli rayonunda, Füzuli şəhərində, açılışında, şəhər günündə, Laçın şəhərində məktəblər açıldı, orada ilk zəng çalındı. Bu bizim üçün, hamımız üçün, həm şəhid anaları üçün, həm bizim üçün, həm burada iştirak edən yoldaşların hamısı üçün bilirəm ki, necə də əhəmiyyətlidir. Tarixin yaddaşına dağa, daşa bərk etdin. Şəhadət körpüsü ilə bu dünyanı tərk etdin. İgidliyiz, igidlərin mədləri mərd başına ucaldır. Tarixin səhifəsində uca tarix yazılır. Zəfərlərin çox olmuş. 30 ildə bu təkdir. Qəzəblərdən, kinlərdən doğulmuş bir mələkdir. Düşmən istəkamını dağıdan bir fələkdir. Əhsən olsun yurdunun o mərd oğullarına, canını qurban verən cömərd oğullarına. Qələbəni tapdıq, bunların sayəsində qanlarından, canlarından bizə bu zəfəri tapdırdı. Başda Ali Baş Komandamız İlham Əliyev cənabları olmaq şərtilə əməyi keçən, iştirak edən hər kəs üçün gözü aydın olsun bu qələbənin üzrə və Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Atasız da yaşamaq olar, anasız da yaşamaq olar, oğulsuz da yaşamaq olar. Qızsız da yaşamaq olar, doğmasız da, amma vətənsiz yaşamaq olmaz. Əli. Allah bizi vətənsiz buraxmasın, bayraqsız buraxmasın, azansız buraxmasın. Allah dövlətimizi qorusun. Fatihlər onlayn informasiya agentinin təsis və baş redaktoru Azərbaycanın ilk judosu Ester İdvansası Aruz Hüseynova. Mən sizin hər birinizin dediyi sözlərlə tam razıyam. Bizim başda Ali Baş Komandamız cənab İlham Heydəroğlu Əliyev olmaqla biz hər birimiz əskər və zabitlərimizə, qazilərimizə möhkəm can sağlığı arzuluyor. Amma öz şirin canlarını vətən yolunda fəda eləyən Aliyev Qələndər Novfəloğlu kimi digər şəhidlərimizin qarşısında başa əməliyik. Və tək bu 3 il oldu yox, bütün illərdə biz onların gəlib ziyarət eləməliyik. Və ya müəllimə qeyd elədi ki, biz muzeydə onun tədbirini keçirdik. Mənim xəbərim var idi o tədbirdən. Çox sağ olun, alqışlayıram sizi. Qeyd etmək istəyirəm ki, Qələndər özü idmanın kimboksla ilə məşğul olub. Bir zaman böyük arenalarda onlar Azərbaycanın üç rəngli şanlı bayrağını yüksək zirvələrə qaldırıblar və mənfur ermənilər belə bizim bayrağımızın altında, himnimizin altında tənzim edərək ayaq üstə dayanıblar. Bizim idmançılarımız həmişə çalışıblar ki, şərəfsiz ermənilərlə üz-üzə gəlsinlər və qalib gəliblər. Sanki döşəkdən çıxıb arenadan çıxıb onlardan üz-üzə gələndə mən bir məşqçi müəllim olaraq bunu deyirəm və idmançılar da bunu təsdiqləyər ki, insan içində bir vicdan əzabı çəkirdi ki, axı erməni kimdir ki, mən onu böyük arenada uduram, amma mənim torpaqlarım zəbt olunub. Və
Bəli, əzizim Ağlayev qalendar. Çox düşündüm, sənə mənə hədiyə edə bilərəm. Ax, sənin bugün mövlud günündür. Mən gördüm ki, hədiyələrin ən böyünü sən və səninlə birlikdə şəhid olan qardaşların, qazilərimiz, veteranlarımız, könüllərimiz bizə bəxş etdi. Siz bizə elə bir qələbə bəxş etdiniz ki, biz daim rahat evimizə gedib gəlirik. Həmişə, hər yerdə sizi anmalıyıq. Mən istəyərdim ki, orta məktəblərdə, ali məktəblərdə, hətta bağçalarda şəhidlərimizin xatirəsində tədbirlər tez-tez keçirilsin. Onlar əbədi yaşardılar. Şəhidlər ölməz, vətən bölünməz. Azərbaycanım mənim, qolum qanadım mənim, səninlə nəfəs alır, döyünən ürəyim mənim. İsmim Türk, soyadım Türk, iki dövlət, bir millət, canım da sənə qurban. Sən yüksəl bayrağım tək, Qarabağdır vətənim, övladıyam mən onun, mən onun bir parçası, hər dərdinin çarası, yaşa yaşa millətim, ucalan bayrağım mənim. Bəli, dünənləri siz bilirsiniz ki, Türkiyə Cümhuriyyətini 100 illik tamam olurdu. Həmişə bizim yanımızda olan, yəni Türk dövlətinə də, oranın, necə deyərlər, prezidentinə, başqan, belə deyək, Tayyip Erdoğan'a, biz ölkə prezidentimiz Cənab İlham Heydaroğlu Əliyevə dərin təşəkkürümüzü bildiririk ki, bizim ölkələrimiz sıx qardaşdırlar və həmişə bir-birimizin yanındayıq. Əziz balalar, siz Azərbaycanın gələcəyisiniz. Biz hamımız bu həyatdan gedəcəyik. Amma qələndar, qələndar kimi şəhid olan balalar tarix yazdılar. Elə bir tarix yazdılar ki, heç kəs inanmırdı ki, o tarix yazılacaq. Mən istəyirəm ki, siz heç vaxt bu şəhidlərinizi unutmayasınız. Siz Azərbaycanın gələcəyisiniz. Öpüb. Namusu, qeyrəti, papağı öpüb. Uğrunda öldüyü torpağı öpüb. Torpaqda çiçək tək bitdi şəhidlər. Düşmənə od vurub salıb matəmə, hər gün qələbələr verib vətənə. Yağını göndərib cəhənnəminə, özləri cənnətə getdi şəhidlər. Mənfur düşmənlərə məzar qazdılar, murdar niyyətlərin vurub pozdular, onlar qanları ilə tarix yazdılar. Ən yüksək məqamı tutdu şəhidlər. Mənim bu həyatda varlığım anam. Bilirəm çətindir ayrılıq dərdi, qəlbində yaşatmaq övlad acısam, həyatdakı bütün dərddən betərdir. Amma unutma ki, sən də anamsan. Vətən də mənim üçün ikinci ana. Səni mən nə qədər çox sevmişəmsə, inan ki, o qədər bağlıyam ona. Sən daha yolunu gözləmə, ana. Yolların köhnəldi, tozdan yoruldu. Dağların, daşların bizdən yoruldu. Küləklər göynədi, göylər yoruldu. Anam yorulmadı yol gözləməkdən. Yollara baxırsan, yol uzaq düşüb. Yol çəkən gözlərə nəmli yaş düşüb. Ay ana, şəhidlik zirvədir, Allahdan düşüb. Anam yorulmadı yol gözləməkdən. Güllər məzarında ləçək-ləçəkdi. Ətrini itirib solğun çiçəkdi. Balam məzarımda çiçək tək bitdi. Ay ana, anam yorulmadı yol gözləməkdən. Minə vəl-müslimət, əl-əhyəi minhum vəl-ənvət, və ilə ruhil, mərhumil, məhuril, məlumil, şəhid, للنبي وآله وبالفاتحة مع الصلاة اللهم صل على بسم الله الرحمن الرحيم الحمد لله الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وعلى محمد إلى رحمة الله تعالى الله رحمة لسين الله رحمة شاد لسين الله مكانın cənnəti الله مقامın daha da ali qərar versin. Bu da Rəbbimiz hər birinizdən razı olsun.
Allah məqamın daha da ali qərar versin inşallah. Baba, şəhid Azərbaycan ərazini tövlüyü uğruna gedən müharibəmizə, vətən müharibəsində qəhrəman qızını şəhid olan balalarımızın xatirəsini bir dəqiqə üstündə Azərbaycan Respublikası himni səslənir. Namusunu hissetmeyen
qanı. Şəhidin qanı onun qüsurudur. Şəhidin, baxın, peyğəmbər belə dünyasında isə, imamlar belə dünyasında isə, ona nə verirlər? Qüsur verirlər. Ona kəfən geyindirirlər. Baxın, Peyğəmbərimiz dünyasında isə tarixlər var. Həzrəti Əmir Əl-Müminin əleyhissalam ona qüsur verir, kəfən geyindirir və öz əlləri ilə qəbrə qoyur. Öz əllərinə. Ona görə Həzrəti Əmir Əl-Müminin hakkında deyirlər ki, Həzrəti Əmir Əl-Müminin şəhəni var, iki nə? O şəxs idi ki, gözləri Peyğəmbərin qudabı atılmıyor. Gözü yumruqlu vəziyyətdə olur. Gətirirlər Peyğəmbərimizin o zaman bir oğlan idi. Cavan bir şəxsidir, Peyğəmbərimizin qucağına verəndən sonra Peyğəmbərimizin qucağında gözləri açılır. Və Peyğəmbərimiz də Həzrət Əli Aleyhisselamın qucağında gözləri dünyaya baxır. Ona görə deyirlər ki, Həzrət Əli Aleyhisselam dünyaya gələndə ilk gördüyü şəxs Peyğəmbərimiz olub və Peyğəmbərimizi də son görən şəxs. Bu şöhrəti Allah Taala hər kəsə nəsib etmir. Şəhid elə bir məqamdır ki, o məqama Məhəmməd Peyğəmbər əleyhissalam özü həsrətlərin. Allah o məqamı hər kəsə qismət etmir. O şəhidlər dünyaya gətirən siz Azərbaycan xanımlarsınız. Mən sizin hər birinizin qarşısında baş əyirəm ki, bu cür qeyrətli, vətənpərvər, şəhid canlı, vətən yolunda keçən oğullar dünyaya gətirmişsiniz. Allah cümlə şəhidlərimizin məqamını daim ucayıqsın. Mən şəhidlərə rəhmət diləmirəm. Çünki onlar rəhmətin ən böyük yerində, zirvəsindədirlər. Biz onlardan ucaq istəyirik. Çünki hər bir zaman söyləyir ki, Allah siz bizləri şəhidlərə xatir, şəhidlərin məqamına xatir ucaqlıdır. Bizi ahirətlə, cənnətlə, şəhidlərin nəzəri ilə əlimizdə tutan bəndələrdən qərar versin. Şəhidlərimizi bilir yallarımızda. Bugün biz şəhidimiz Qələndəyik, tədbirindəyik, anın günündəyik. Şəhidimizin bugün dünyaya gələn günüydü. Özü burada olmasa da mən əminəm ki, şəhidimizin ruhu buradadır, bizim yanımızdadır. Çünki şəhidlər ölmür, əbədi ölümsüzlüyə qovuşurlar. Bu cür oğlu dünyaya gətirən valideynlərin qarşısında baş əyirəm. Sizlər bizim təxribisiniz, qürur yermişsiniz. Cənnət anaların ayağı altındaydı, ancaq sizin oğulların şəhid olanından sonra sizin hər atdığınız addım cənnətdir. Cənnətiniz mübarək olsun. Allah Taala sizin o atdığınız torpağda biz səcdə etmə, biz baş qoyma nəsib etsin bizlərə. İnşallah. Siz bu cür oğul dünyaya gətirmişsiniz. Allah Sevda xanımı sizi, qorxan qardaşımıza daimi can sağlığı versin ki, oğulunuzu daimi yaşadırsınız. Bəli, analar yaşamalıdır. Yaşamalıdır ki, hər bir yerdə qürurla andığımız oğullarla, qəhrəmanlıq göstərən oğulların şücaəti hər an görsün də. Mən əminəm ki, şəhidlər ölmür və Azərbaycan tarixi var olduğu sürəcə şəhidlərimiz yaşayacaq. Bizlər olmasaq da, bizdən sonra gələn nəsillər belə qürurla anacaqlar bu şəhidlərimizi ki, 30 illik həsrətində olduğumuz torpaqları bu oğullar bütünü Azərbaycan etdilər. Hər birinizin qarşınızda baş əyirəm. Bu cür oğullar dünyaya gətirdiyiniz üçün analar var olun, yaşayın. Biz də sizlərlə qürur duyuruq hər bir zaman ki, bu cür oğullar siz, məhz siz Azərbaycan xanımları dünyaya gətirmişsiniz. Təşəkkür edirəm hər birinizə. Biz də sizlərdən təşəkkürümüzü bildiririk. Allah razı olsun. Bəli, şəhidlər ölmür, şəhidlər sağdırlar. Demək biz bu yaxınlarda deyəndə söz vaxtını çəkər. Mən sizə dərin təşəkkürümü bilirəm ki, Fətan sayarası salmaq istəmirəm. Var olasınız hər zaman. İmamzadəyə getmişdik ziyarət eləməyə. Bizi İmamzadəyə aparan xanım da burada iştirak edir. Bizim gözəl köyə xanımımız. Getdik sonra orada demək Hacı Tahir idi axun. Dedi ki, bəs danışdı. Bu gün göndərilən bu salam Allah yanında qiyamət günə bizdən əmanət etsin. Şəhidlərə, qazilərə,
olsun, şahit olan göğün özü, gözü yaşlı koyan bizi. Ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Ama o salamı hamımız bir yerde desek daha güzel olur. Dağdan düşmen silahı, çağıran Kerbela aşağı. Allah yerden koymaz onu. Ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Bayrağı öpüp and içen, hak yolda canından keçen, şehadet şerbetin içen, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Şehit olan cavan yaşta, kana batan dağda, taşta, yeri olan her an başta, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Torpağın yağdan alan, düşmene velvela salan, özü giden, adı kalan, şehitlere, ordumuza, gazilere, veteranlara salam olsun. Gerek zalim odda yana, zulmetti Azerbaycan'a. Ağlama, sen dedi ana, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Toplan tüfekten korkmayan, okuduğun özü yazan, mescidlerde okuyan adam, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Başı giden, gözü giden, ayakları, kolu giden, ehli beytin yolu giden, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Kar üstünde namaz kılan, döyüşte iftarın açan, Karabağ'a ışık saçan, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Övladına vesiyeti, kahramandı serdatan, indi torpaq altında yatan, ordumuza, şehitlere, gazilere, veteranlara salam olsun. Qələbəylə dolub daşan, düşmənin görəndə coşan, özün şəhidlərə qoşan, şəhidlərə, qazilərə, veteranlara salam olsun. Cəmimizdən hər an salam, yetir, əziz Allah-u Teala, cənnətin sərvəri olan, şəhidlərə salam olsun, şəhidlərə salam olsun, şəhidlərə salam olsun. Bu salam əziz Allahın yanında qiyamət gününə əmanətimiz olsun. Şehitlerin ruhunda verdiği sözü emel etmek ve onların kanını yerde koymamaktır. Ona göre de Azerbaycan Respublikası'nın silahlı kuvvetlerine eşit olsun. Allah Azerbaycan Respublikası'nın silahlı kuvvetlerinde hizmet eden askerlerimizi, zabitlerimizi, cizirlerimizi ve çavuşlarımızı korusun. Çünkü bizim Azerbaycan bayrağı üç renkli bayrağıdır. Her bir rengin öz mənası var və geniş mənası var. Yəni bizim xalqımız qədimi xalqdır, bizim xalqımız öz yurdunu qoruyan xalqdır, torpağını qoruyan xalqdır. Mən hesab edirəm ki, bundan sonra da Qələndər kimi qəhrəman qardaşımız heç vaxt bizim qəlbimizdən silinməyəcək. Və bizdən sonraki gənc nəsil də, bax burada əyləşən şagirdlərimiz də, Sevdə xanıma, nə üçün göz yaşı döktüyünü, Qələndər kimi igidimizin tarixini gələcək nəsillərə öyrədəcəklər. Bizim müəllimlərimizlə, müəllimələrimizlə məhz amalı budur, bundan ibarətdir. Diqqətinizə görə təşəkkür edirəm. Mən Sevda xanım, sizə həmişə ən dəyərli bacım demişəm. Siz mənim qəm-qəmətə bacımsınız. Və mənim burada bir çox bacılarım əyləşib, hər birinizin qarşısında baş əyləm. Sizlərə Allahdan səbir diləyirəm, şəhidimizə isə Allahın salamı olsun deyirəm. Çünki bunu mən bir zabitdən bu sözü uğramışam, bundan sonra söz vermişəm ki, hər tədbirdə bunu deyəcəm. Bir xarici ölkədən Yerevana ermənilərə, bir erməni zabitinə bir sual verir, bir jurnalist, xarici jurnalist deyir. Bu 44 günlük müharibədə sizin neçədən ölünüz oldu? Dedi, minlərlə. Ama həmin jurnalist gəlir Azərbaycan zabitinə sual verir, deyir, sizin neçə ölünüz öldü, daha neçə adamız öldü, deyir, bizdə ölü olmadı. Deyir, necə, müharibə oldu, sizdə ölü olmadı, deyir, xeyr, bizdə şəhidlər oldu. Şəhidlərimiz ruhu şan olsun. Bəli, bizdə ölü deyil, şəhid olur, vətən yolda canını fəda verir. Bundan sonra da hər bir Azərbaycan vətəndaşı, mən də onların sıralarında olmaq şərtilə.
Azərbaycan ərazi bütövlüyünün qorunmasında, müdafiə olunmasında və şəhidlərimizin qanının yerdə qalmaması xatirinə canımızı, qanımızı hər zaman fəda etməyə hazırıq. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın belə qəhrəman şəhid anaları. Eş olsun, hər birinizin qarşısında başlayın, sizə tükənməz hörmət və ehtiram edirəm. Sağ olun. Çox sağ olun. Burada bizim güvənin anası, bizim sevdə ana, balalarımız borçalı balasıdır, bir tərəfdə borçalıdır. Mən əkbər bir yaşımla borçalı mahalından gətirmişdim. Mənə bağışlayın, hərbi çaləsində əkbər böyümüşdü, atası hərbiçiydi. 92-ci ildə atası Füzulidə döyüşmüşdü, birinci Qarabağ müharibəsində. Atası sağ gəldi, mən nə bilə bilərdim ki, o evdə mən bir igid böyüdürəm. Əkbər gəldi, böyüdü. 90-cı il təvəllüd idi. Bizim 30 illik torpağımız işğal altında idi. Bunu belə deyərəm ki, bizim balalar hazır idi. Zabitindən, əskərindən asılı olmayaraq. Deyir, mən vətənim oğlayan, vətənpərvərəm, vətənim oğlundayım. Döyüşən igidəm, əskərəm, qəhrəmanam. Doğrudan da bizim balalarımız yiğit oldu, qəhrəman oldu, kitablara çap olundu, film oldu, dastan oldu. Biz anamları fəxrlə danışa bilərik bugünkü günü. Mən onu deyə bilərəm zabit anası olaraq. Mən balam hazır idim müharibəyə. Ona görə ki, hərbisindir. Mən də hazır idim. Onun iki oğlu evladı qaldı, vətənə əmanət qoydu, getdi. Burada Sabunçu rayonu müəllimələri buradadır, şagirdləri buradadır. Belə baxıram, şəhid tədbirində iştirak edirlər. Bir az biz analar onunla fəxrlənir, qürurlanırıq ki, bizim igidlər, qəhrəman balalarımızın, biz onsuz da bir gözümüz ağlayıb, bir gözümüz görəcək, görənə kimi. Bizim ürəyimiz dolu sözdür. Buradan mübariz İbrahimovdan söhbət getdi. Burada sabit balalarımız buradadır. Mən Əkbərimin notbuğunda çıxdı, Əkbərimin şəkili Mübariz İbrahimovdan bir yerdə yürmüşdü öz şəkilini. Bunu da deyəcəm. Analar məndən inciməsin. Mənim ürəyim lap böyük dağıldı. Bilirlər, doktora Əkbərimi yolunu gözlədim. Onun gəlməsinə qurbanları kəsəm. Əkbər Murovdağında döyüşdü, sağ qolumdan yaralandı. Bunu mahalim izlətmişdi, mənim kuma gəldi ki, Əkbərin sağ qolu yoxdur. Atası qanlı pencəyini Murovdağından tapmışdır. Əkbər keçdi Kəlbəcərə, Kəlbəcərdən ehtiyanda qaldı. Qar yağdı, qara borana düşən oğullardan biri oldular. Deyir, vətənmə oğul desə nə dərdim, mamur oğul qayasında bitərdim. Mən onu belə başa düşürəm ki, Əkbər kimi oğullar oldu, Əkbər. Yenəyən sonra qurbanlarını kəsdim, ikinci fəxri xiyabana dəfn elədi. İki oğul evladının vətənə emanət qoydu, getdi. Müharibə idi, hər şey ola bilərdi. Bunu məmaləm mənə deyirdi ki, başı ötülür. Ola bilsin, yaraldır, düşmən tərəfdədir. Qardaşı deyirdi ki, müharibədir, hər şey ola bilər. İtkin də düşə bilər. Belə sözlər deyəndə mən hazır yıllarmış. Ancaq mən inanmırdım, deyirdim, Əkbər sağ gələcək. İndi sevda ana, bizim balalar doğrudan da igid oldu, qəhrəman oldu. Hərəsi bir dastan oldu, kitab oldu. Az yavaş o dağlarda döyüşdülər. Biz analar dözməliyik. Nədən ki, mən özümdən deyirəm ki, hərbisi, hərbi yolu çətinidir. Həm də gülürlə bugün danışa bilərəm ki, Əkbər kimi oğlum, anasıyam, sağ olun, var olun. Burada o jurnalist Elmirə xanım, bizim balalarımız, bizim ailəmizə ziyarət edirlər. Həzi xanım var burada, sağ olun. Anacanımız sağ eləsin, Arzu müəllimə, çox sağ olun. Həm qonşuyuq, həm də siz bizim yanımızdasınız üçüncü. Sağ olun, var olun. Burada bizim qızlarımız var, sağ olun. Hamıya xoş gəldin deyirəm. Çox sağ olun.
müəllimlərimizə təşəkkür edirəm. Bu şagirdlərin görəndə həqiqətən də bizim ürəyimiz açılır. Bizə bir təsəllidir şagirdlərin. Yəni şeir demələri, öz ürək sözləri demələri. Biz anaları çox sevindiririk. Allah sizlərə kömək olsun. Həm də ona görə sevinirik ki, gələcək nəslimizə bir örnək. Mən birinci demək istəyərdim ki, Allah şəhidlərimizin məqamını uca eləsin. Qazilərimizə can sağlığı, veteranlarımızə can sağlığı versin. Mən 2 gün Füzulidə oldum, gördüklərimə danışacağım. Mən Füzulidə elə yerləri gördüm ki, o səngərləri, bu bizim həqiqətən də evlatlarımız qəhrəman olurlar. İnsanın bayaqdan sözlə bilirdik, amma mən onu canlı-canlı gördüm. Çünki ermənilər o qədər səngər qazıblar, elə bir qarışqaymışlar. Hər yer səngərdir. Hər yerdə onların papaqları, quşlatları, nə bilim, çox şeylərini gördüm. O ev qaçıblar, hər bir şey. Yəni, mən fikirləşdim ki, bizim evlatlarımız burada aç, sus, magazin yox, heç nə yox. Biz bir gün səhərdən axşama qədər orada gəzdik. Evdən çörək qoymuşduq, maşın ancaq yaban çörəyi ilə biz orada hər dərdik. Mən orada bir şəhidin qızına getdim. Sentyabrda şəhid olanların Elşad Cəfərov. Onun əmsi 92-də şəhid olub. Əmsi oğlu da 43 günün müharibədə şəhid olmuşdu. Onun bir telefonu gəldi, çıxdı. Elə orfalara, komandir onun telefonunu gətirdi. Orada da video göstərdilər. Cəfərov yaralı erməni, deyir ki, dəyməyin, bu mənlikdir. Durur, avtomatını götürür, bir dənə vurur, deyir, bu əmin Adilin qanı. Qisası. Birini vurur, deyir, bu əmin oğlu əlinin qisası. Sonra da hisslənir, avtomatı götürür, qalxır ayağa, başlayır o tərəfə atmağa. Buna nə qədər komandir qışqırır ki, əyil, əyil, əyilmir, elə ayaq üstə atır. Onun sinapirləndə, onu vururlar. Mən dünən onun 40-ında idim. Mən bir daha əmin oldum ki, həqiqətən də bizim belə iqidlərimiz var, bizim belə qəhrəmanlarımız var. Bugünkü gün onları da yaşatmaq, şəhid anası olsaq da bizim hamımızın borcumuzdur. Biz onları yaşatmalıyıq. Biz qazilərə qayğı göstərməliyik, veteranlara qayğı göstərməliyik. Çünki o əziyyəti onlar çəkdi. O şəhidlərin qanı ilə, biz onu da həm sentyabr olmaqdan hər şey məhv olurdu. Hər bütün ağacın yarpağı da saralıb tökülürdü. Amma bugün o qədər orada yaşıllıq var ki, o qədər orada gözəllik, güllər açıb. Elə bilirsən ki, kimsə bunlara qurbu verir. Qardaşıma deyirəm ki, eşit görürsən, sən deyib, noyabr, deyib. Amma hələ, gör yaşıllığa bağır, hər yer yalnız yaşıl. Dedilər, onlar şəhidin qanı yaşlardı. Ona görə onlar hələ yaşıl. Bilmirəm, o gördüklərimi Allah heç kimə göstərməsin, bir daha göstərməsin. Bir də sevindim, qururlandım, fəxr elədim ki, 200-300 metr postdan sonra füzuliyə keçmək olmur. Həmin o postla, erməni postundan arası, çox olsa 300-400 metr. Ora keçdiyim üçün, 30 ildir biz gedib yarı yoldan qayıdırdıq. 30 ildir mən atamı, qardamın, qardaşımın, bacımın qəlbini ziyarət edə bilmirdim. Mən onu gedib ziyarət elədim. Mən ömrümün axırına kimi şəhidləri, qaziləri, veteranları unutmayacaq. İstəyirəm ki, siz də unutmayasınız. Allah kömək edəcək. Allah sənə səbir versin, can sağlığı versin. Şəhidimizin Allah Taala ruhunu şad eləsin, məqamını ucu eləsin. Özüm cəmi şəhidlərimizin də Allah ruhunu şad eləsin. Biz için nə qədər ağır olsa da, fəxr edirik, gurur duyuruq ki, o cür oğulların anasıyız. Bizim yanımızda olan hər bir kəsə də öz təşəkkürümüzü bildirmişsin. Sağ olsun, var olsun, bizim yanımızdadır. Kamil müəllimə də təşəkkür edirəm, hər zaman şəhid ailələrin yanındadır. Arzu müəllimə, sizə də öz minnətdarımı bildirirəm, həmcə şəhid anaların yanındasınız. Mən bir şey də buradan vurğulamaq istəyirəm. Rəsul idmançı olsa da, Rəsulun arzuları böyükdür. İstəyirdi Azərbaycan bayrağını bütün hər bir bölgədə təmsil eləsin. İdmançı olmalı bu bayrağı təmsil etmək. Qısa müddət ona nəsib oldu, amma şəhidin zirvəsinə ucaldı. Allah cəmi şəhidəmizi yolunu şad eləsin. Bilmirəm sevinim, bilmirəm kədərlənim. Mən buradan tələbələrimə demək istəyirəm ki, hər zaman zəmaları, şəhidləri unutmasınlar.
böyüklerden bu özür istəyirəm. 13 yaşında balaca bir oğlum qalıb. Dünən o şəhid qardaşlarını zəfər gününə çempionat olub, qızıl medala layiq görüb, birinci yerə çıxıb boksda. Dünən bütün şəhid qardaşlarını o bir anı çıxıbdan yad elədi və himnimizi səsləndirdi. Mən bilmədim, mən ağlayım, bilmədim, sevinim. Amma yenə də bir rəsul anası kimi fəxr elədim, qürur duydum ki, qardaşı eləmədiyini, bu 3000 şəhid qardaşıyam deyi. Həqiqətən də günəllərimə çox fəxr elədim ki, o balacımız zaman bütün qardaşlarını yad elədi, onların ruhuna salavat verdi. Gəldi məhlədə də bütün şəhidimizin adına ehsan payladı. Allah bütün balalara can sağlığı versin, analara səbir versin. Şəhid balalarımızın ruhunu şad eləsin, məqamımızı eləsin. Allah ordumuzu qorusun, vətənimizi qorusun, xalqımızı qorusun. Hərbiçilərimizi, əskərlərimizi, qazilərimizə can sağlığı arz edirəm. Veteranlarımıza can sağlığı arz edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bugün bir balamın içindeyim. Şehit balamın içindeyim. Ben Sezan Hanım'ı iki defa görende onu seninle barışmadım. Oğul ikisinde gözebilmeyim. Ama bu bölge bir tane olsa da bu topraklarda yaşayıp ve bu toprakta da sevip seçtiği olan aile başı. Bizim torbalarımız çok milletli halkı var. Her birimiz bilir ki burada çok milletli halk yaşıyor. Azerbaycan bir ülke ülkede küçük olsa da. Ancak o kadar onun yüreği büyüksür ki herkese boyun açır, öz yıllarını kazanmalıyız. Biz niye niyetli? Torbamızdan, suyumuzdan içen bize var torbalı yani. Biz bu halde sevmeyiz. Siz seven bir halk var. Bütün dünyaya da şu farkı oluyor. Azerbaycan Respublikası'nın Ali Başkomandanı Cenab-ı İlham Əliyev, her birimiz bilirik ki, sülh tərəfdarı olduğu ki, istəmir anaları gözyaşlar alsın. Ancaq elindən çirkinləməkərdən yol çəkilməkdir. Bugün biz qalib ölkənin qalib xalqımız. Bu qalib ölkənin qalib xalqımız adını bizə məhz şəhidlərimiz deyirik. Şəhid analarımız, her birimizin əllərindən öpürəm və her birimizə Allahdan səbirlə getirirəm. Mən bir şeirimi okuyacağım. Vətənin dar günündə sipər etdim sinəmi. Alıb naləm düşməndən azad etdik vətənin. Müqəddəs bir ölkəmin çölü, düzü, çəməni. Neçə igidlər yatır torpağında, daşında. Ana, mənə layiqədir məzarının başında. Biz şəhid olmasaydıq, vətən olmazdı azad. Şəhidlik bir zirvədir, ürəyin olsun rahat. Mən indi cənnətdəyəm, daha boşdur bu həyat. Düşünmə ki, həyatı tərk etdim bu yaşımda. Ana, mənə layiqədir məzarımın başında. Sən şəhid anasısan, sən başını uzatıp, övladınla qürur duy, dərdi, kədəri unut. Kədərlənib ağlama, göz yaşlarını qurut. Çünki şəhid olmuşam, ədalət savaşında. Sən də mənə layiqədir məzarımın başında. Allah sizə səbir gətirsin. Çox sağ olun, Əbiyyət xanım. Mədə salavat və diləyəcəyəm. Allahümme salli ala Muhammed ve Ali Muhammed. İnşallah bir dua vereceğim, fatiha vereceğim. Kimler acer şeylerden vakti az olanlar var, kalesanlar var. İnşallah onlar için fatiha vereceğim. Ama xayiş edelim. Kimler ehsandan istifade edirlerse, ehsandan istifade edersin, narahat olmasınlar. Onlara ait değil ama kalesanlar var. Onlar için bir fatiha vereceğim. Ona rağmen ben bir daha şehit anıları karşısında başa edilmek istedim. Ve ben hemşe diyorum ki, her bir şehidimizin bir hikayesi var. Ve her bir şehidimizin öz hikayesinin kahramanıdır. Ve bizim kahramanlarımız olan. Ben bir şehit hakkında kısa danışmak istedim. Demek bir şehidimiz var. Şerbiye Elman.
Bu şehidimiz, şehidimizin 7 tane bacısı var ve 7 bacıdan sonra dünyaya gelen tek oğul evladıdır. Ve bu şehidimiz şehit olandan təxminən 40 neçə gün sonra cenazesi tapılmıştır. Ve ben bu şehit anasının sözlerini demek istedim size. Həmin şehit anası deyir ki, benim evladım 7 kuşağından sonra dünyaya gelir. Ve benim evladım dünyaya gelenden sonra biz olsun kurban kesmişik. Kurbanlar demişdi ki, bir tane oğlan evladımız da dünyaya gelsin. Ve 7 kız evladından sonra bu Telman adında şehidimiz dünyaya gelir. Ve şehit anası dedi ki, biz dediğimiz kurbanları kestik. Ki bir oğul evladımız dünyaya gelenden sonra. Ve bu şehit anası yeniden deyir, bizim bir kurbanımız da var idi. O ki, Kerbiyev, Telman, şehit kardeşimiz, şehit olduğu haberi geldi. Ama cenazesi tapılmırdı, cenazesi eve gelmirdi. Cenazesini tapmak mümkün değildi. Ve deyir, bu cenazesi gelenden sonra da bizim kurbanımız var idi. Necə ki, dünyaya gelende kurbanla dünyaya gelmişti. Cenazesi tapılandan sonra da biz öz kurbanlarımızı kestik dedi. Kurbanla dünyaya gelip ve kurbanla dünyasını değişti. Allah cemiyen bütün şehitlerimizi rahmet eylesin. Şehit kardeşimizle, gönder kardeşimizle bir yerde bütün şehitlerimizi rahmet eylesin. Allah şehit valideynlerine, şehit analarına, şehit atalarına sabr ata eylesin. Hakikaten valideyn için evlat itkisi bir çətinlikdir. Bunu biz asan bir başa düşə bilmərik. Bunu en yaxşı şehit valideynleri başa düşür. En yaxşı şehit anaları ve şehit ataları başa düşür. Ve şehit atalarına mən həmişə deyirəm ki, şehit anaları ağlayıp göz yaşlarını töksə də şehit ataları biraz özlərin möhkəm sablayır. Ama onu bilin ki, şehit ataları tək qalanda o göz yaşların yerə tökürlər. Öz qəmlərin çox vaxt tək olanda görsədirlər. Allah bu möhkəm olan, siz ki möhkəm dayanmışsınız, Allah sizlere daha da möhkəmliyi versin, Allah sizlere can sağlığı versin, Allah ordumuzu korusun, daha da büyük zəfərlər bizlere nəsib eləsin inşallah. İnşallah mən bir dua verirəm, kimler eğer tənəsirlərsə buyurar, yine de mən qeyd eləmək istəyirəm ki, ehsana istifadə edənlər xahiş edirik, namaz olmasınlar. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Eni'en lilakilin ve bereketen lilbâdilin. Ve sahaten ve selameten lilhâdilin vel qâimin. Vel musafirin vel câlisin. Allahümme teqabbel hasenâtil muhsinin. La siyyeme hâzihil hasenât. Ubellik sevabah ila ruhi envâdi sahibil ihsan. Ve bi'ekki ayatil Kur'an. Ve bi'ekki hürmetil suratil. Fâtiyatü mu'as salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhtinas sirâtal mustaqîm. Sirâtal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu samad. Lem yelid ve lem yulad. ولم يكن له كفوا احد. اللهم صل على محمد وآل محمد. إلى رحمة الله تعالى. Allah rahmet eylesin. Allah her birinizden razı olsun. Allah şehidimizin adına verilen İhsana Suresini kabul eylesin. İhsana Suresinin sevabı şehidimize ve cemiyen bütün şehitlerimize Allah Teala hediye eylesin inşallah. Allah her birinizden razı olsun. Buradan xüsusi olarak AZ VSTV Dünya Türkleri kanalı rəhbərliyinə həmişə şəhid tədbirlərini yüksək səviyyədə çəkib insanlara təqdim etdiyinə görə onların işçilərini, günlərini, operatorların bizim yanımızda olduğunu üçün onlara xüsusi təşəkkürümüzü bildirdik. Allah sizə razı olsun. Burada qeyd etmək istəyirəm ki, bizim şəhidimizin atası özü də birinci Qarabağ müharibəsi iştirakçısı olub. Hətta oğlu əskərliyə gedəndə deyir ki, ata, bilirəm, siz vuruşmusunuz, amma sizin ala bilmədiyiniz torpaqları biz alacağıq. Görürsünüz, elə də oldu. Dedi ki, şəhidlərimizi baxanda onların demək olar ki, çoxsunun
tarixi bir-birinə bənzəyir. Buyurun, otur qardaş. Çox sağ olun, otur qardaş. Bugün mənim qoymadım. Mənim yanım qoymadım. Sizə çox minnətdarım. Çox sağ ol gələb ki, bugün mənim qoğulmuş üçüncü mövlum günüdür. Məktəbə təşəkkür edirəm Sevda xanım. Günarə müəllimə, siz gələnlərin ikinci anasısınız. Mən hər zaman qorumluyuram. Çünki məktəbdə olanda, ən çox gələndə, əsgər gedəndə, mən onun hamısı məktəb gedəndə, mənə dedi ki, telefonumu gətirim, orada mənim nömrələrim var, mənim müəllimlərimlə danışmaq istəyirəm. O birinci günarə müəllimə səhvədir. Bu gün özü burada olmayan, ancaq ürəyi çarpınan onun bir müəllimi var. Dua edin, hər ağızda bir dua var. Onun idman müəllimi var. Məşqçi, Aqil müəllim. Əməli hamısı, başımdan əməliyyat gözəlməşdi, yatır. O zala gələndən o müəllim, gələndən gedir canla başına. Ancaq o müəllim zalda olmayanda gələndən o zalı açmırdı. Verdi müəllimim orada yoxdur. Bugün ona dua eləyə, o xəstədir, əməliyyatı keçirirdi. Gələn əvimiz var olsun. Bir daha bizim ordumuza, əsgərlərimizə, zabitlərimizə can sağlığı arzulayıram. Bizim analarımız var ki, gözü yolda olan analarımız var, əsgər yola salıb. Biz bilmədiyimiz çox şey var, analar var ki, balalar gözləyir. Allah sağ ola, tezliklə anaları balalasına qovuşdursun. Mən onu arzulayıram. Bir daha belə göz yaşı arzulamıram. Həmişə sevinc olsun, kədər olmasın. Çox sağ olun. Nizami rayonundan gələnlər, icra nümayəndəliyinə gələnlərə, daha sonra Sabunçu rayonundan da gəlmişdilər, işləri olduğunu ilə getdilər, onlara da hər bir dəyərin təşəkkürümüzü bildiririk. Nizami rayonu həmçə sizin yanınızda olur, bunu görmüşəm. Sabunçu rayonunda həmçinin. Mən həmişə vurmuyuram ki, Sabunçu deyəndə deyirəm, yox, mənim oğlum Nizami rayonuna gedibdi hərbiyə. Nizami rayonunda qeydiyyatdadır, Nizami rayonun şəhididir. Mən həmişə belə vurulamışam. Çox sağ olun. Çox sağ olun, Arzu xanım. 3 ildir ki, siz bizim anaların yanındasınız. Və siz anaların yanında olmaqla, mənim oğlum idmançı olmaqla, mən sizi 3 ildən öncədən tanıyırım. Siz tək indigo, 2015-ci ildə Asfuku xanım 1-ci Qarabağ olan şəhidlərimizin tədbirini keçiribdir. Özü də tam təmənasız keçiribdir bu xanım. Tam təmənasız. İndi bu 44 günlük müharibədən bizim şəhidlərimiz düşəndə bizim bəzi təşkilatçılarımız var. Mən açıq deyəcəm, incinməsin, analarımız da bilir. Hamısı pullandı, bizim uşaqlarımızın sayəsində maşın alan dolub, ev alan dolub. Ancaq bu xanım təmənasız qızılını satıb, nə bilim mən əşyalarını satıb şəhid tədbiri keçirib. İlk şəhid tədbirini Qarsıda keçirib bu xanım. Çox sağ ol, Arzu xanım. Minnətdaram, sağ ol. Mən də sizə təşəkkür edirəm. Sağ ol. Həmişə yanındayam.